Hətta videoda, bilmirəm sənə verdilər yoxsa bizim toyumuzda Şövkət xanım orada idi, Sara Qədimova, İlhamın xanım, Cəmilin balacalığı var, Cəmil necə orada rəqs eləyir. Bə hanı o? Hə? Nə göndərmişəm? Aha, toydu bu. Bəli, bizim toyumuzdandır. Ay Allah. Sara xanım da oturub yandı, bəli. Necə xanım xatındılar. Bəli, xanım xatındılar, doğrudan da elədi. Ay Allah. O sizin imicinizi canlandırır, Şövkət xanım. Axı belə hərəkətlər sizə... Bu Elçin xalam oğludur, o heç Qarabağı görməmişdi, amma könüllü Qarabağa getdi və orada şəhid oldu, Ağdamda şəhid oldu. Bizim toyumuzdan onun görüntüsüdür, ortada xalam oğlu Elçindir. Öz polisdə işləyirdi o vaxtı, özə yaxşı da işi var idi və könüllü olaraq Ağdama getdi. Şəhid oldu. Allah bütün Respublika günündə onları yad eləmək əlbəttə ümumiyyəcə həmişə yad eləmək borcumuzdur. Çünki bu Azərbaycan doğrudan da yaxşı oğullar yetişdirib, kişi adamlar yetişdirib Azərbaycan. Biz bununla fəxr eləyirik əlbəttə ki. Allah rəhmət eləsin bütün şəhidlərimizə, bütün o insanlar hansı ki torpaq uğrunda şəhid oldular. Allah hamısına rəhmət eləsin. Və bəy gəlin, siz yaqın ki məkana daxil olursunuz. Nə maraqlıdır. Qanım qaralmış da, Dədət müəllim mənə bordov rəyində güllər gətirmişdi. Mən çəhrayı rəyində xoşdurum, roz rəyində. Dedim ki, bu nədir bordov güllər mənə gətirmişə? Bax belə, o da onu danışıram. Mən öz deyinə gedirəm, o da baxır. Şəhqaq, burada demək rəqsiniz. Neçə yaşlar, yoldaşınız neçə yaşı var burada? Mən İnstitutun ikinci kursunda oxuydum, onun 30 yaşı var idi. Ən gözəl vaxt evlənmək üçün. Ən gözəl vaxt idi, 30 elə olmamışdı, may ayıdı. Onun yaydadır ad günü, 29. O Abşeronundadır, yəni Abşeronun... Abşeronun, bəli... Şərq zalı, yoxsa Avropa? Yox, Şərq zalıdır Abşeronun. Ən gözəl zalıdır bu. Bəli, ən gözəl zalıdır. Bu, ən bahalı zamanında... Bütün demək elita... Mən də saçımı özüm düzəltmişəm, fatamı özüm düzəltmişəm, kosmetika özüm o vaxtı. İndi gəlinlər maşallah xoşbəxtlər. İndi uşağı gördüm, yadmaşı ki, cahat deyir, bəs mən aradayam orada. Deyirəm, sən yoxsa. Sən idin deyəsən, yanda deyil. Yəni, indi gəlinlər doğrudan da xoşbəxtdir. Biz azad, müstəqil Respublikada yaşayırıq. Ay, əziz tamaşaçılarımız yeri gəlmişkən, Azadlıq gününüz, Respublika gününüz mübarək olsun. İndi gəlinləri giyindirirlər, makyaj eləyirlər, qəşən stilistlər var, hər şey var. Amma o vaxt özüm eləmişdim hamısını. Nə maraqlı, düzgün. Bütün bu adətlərin hamısını orada siz, necə deyərlər, təcəssüm etdirmişsiniz, toyda, güzgü falan. İndi mən görmürəm, güzgü zat görmürəm. Var, hacı, sən bilərsən, maşallah, toylara sən çox gedirsən. Heç yerdən qalmır, hacı, heç yerdən. Nə yazsan, al olsun Allah. Canım arkadaşımdır, illərdir, biz 25 ildən çoxdur biz dostluq. Mən dedim ki, Nuran, mən verilişə gedirəm, istəyirəm sən də olasan yanımda. Çünki səndən çox... Belə əcaib bir pozitiv alıram mən, bəli. Buna hamımızın ehtiyacımız var, pozitiv enerjiyə.